İran dövləti ilə də Azərbaycan dövləti arasında həm qonşu olaraq, həm də əsrlər boyu qonşu olaraq çoxsıx əlaqələr var və bu gün də o əlaqələr davam eləyir. Və bu qışqıtmalar ki, zaman-zaman İran ərazisindən ora e, silahlar daşınır. Bunlar hamısının Ermənninin feyk news xəbərləridir və yəni bununla sözsüz ki, Ermənistanla e, da bizim e, İranla da aramızı e, və Rusiyada da aramızı vurmaq istəyirlər. Azerbaycan Diaspora Bakan Yardımcısı Valey Haciyev, Ermenistan'ın ürettiği yalan haberlerle Bakü-Moskova-Tahran ilişkilerine hedef aldığını söyledi. Azerbaycan vatan savaşında yaşanan süreç hakkında ulusal kanala çarpıcı açıklamalar yapan Haciyev, Azerbaycan'ı yalnızlaştırmayı amaçlayan provokasyonun arkasındaki gücün Soros olduğunu belirtti. Paşinyan çimlerin güvvesiyle hakimete gelmişse Bu gün apardığı siyasət də kimə arxeyin olaraq, güvən olaraq kimə güvənərək bu siyasəti aparırsa, bu gün də arxısında dayansınlar. Amma kimsə onun arxısında dayanmaz. Çünki dünyada, Azərbaycan torpaqlarında da, ətraf torpaqlarda da terror əsdirən bir dövlət, bir dövlət siyasəti mütləq uçuruma gedir. Yəni o əzilməyə də məhkumdur, yox olmaqda məhkumdur. Azərbaycan diaspora bakan yardımcısı Türkiyənin də aynı odakların hedefində olduğunu ifadə etdi. Dünya medianı da baş, başını götürmüşü. Türkiyə Azərbaycana yardım edir. Əlbəttə edir. Mənəvi olaraq yanımızdadılar. Siyasi olaraq yanımızdadılar. Türk olaraq yanımızdadılar. Ancaq burada türk əsəri yoxdur. Ancaq hər kəsin ürəyində bir türk var. Hər əskərin də bitənində var, hər bir vətəndaşın da yanında. Erməni diasporasının yürüttüyü mali yardımların sadəcə Ermənistanı silahlandırmaq üçün harcandığına diqqət çəkən Haciyev, savaşın sonunda Paşinya'nın iktidarını da kaybedəceğini vurguladı. Ermənistan diasporası və dünyada çox güclü, əsasən də Fransa və Amerikada olan çox güclü Erməni diasporası və Erməni lobisi fəaliyyət göstərir. Onların məqsədləri isə tamamilə başqadır. Bu gün öz ölkələrinin Ermənistanının bədbəxtliyi üzərində qurduqları qurumlar var və o qurumlarda da çox çox böyük paralar e, birirsiniz yığılır və o paraların hesabına da sövsüz ki, ancaq nəyirsə onlar sabah e, Ermənistanı ancaq müharibəyə gedən zaman, savaş gedən zaman təşvik edirlər.